Hər vaxtınız xeyir olsun, dəyərli soydaşlar. Mən sizin yadınıza bir hadisəni salmaq istəyirəm. Təxminən 4-5 il əvvəl Azərbaycan hakimiyyəti pensiya yaşlarının artırılması ilə bağlı qərar qəbul edirdi. Bu qərarın qəbulu astanasında bir ictimai müzakirə oldu. Qəzetlər, jurnalistlər və ayrı-ayrı adamlar hökumətin bu qərarına ehtiraz etdilər ki, ilin günün bu vaxtı dolanışığın çətin olduğu bir zamanda və Azərbaycanda insan həyatının günü-gündən qısaldığı bir zamanda pensiya yaşının artırılmasına heç bir ehtiyac yoxdur. Bu ehtirazlara cavab olaraq isə hökumətin parlamentdə sosial siyasətə cavabdeh şəxsi çıxıb bir absurd izah verdi ki, biz bunu öz başına eləmirik. Azərbaycanın müxtəlif rayonlarından müxtəlif şəxslər bizə çoxsaylı müraciət ediblər ki, hökumət bu qərarı qəbul etsin. Yəni, təsəvvür eləyin ki, Azərbaycanda yaşayan pensiyaçılar və yaxud da pensiya yaşına çatmaqda olan insanlar parlamentə müraciət eləyib ki, hökumətdən xahiş edirik, bu yaşı biraz artırsınlar. Və hökumət də bu absurd açıqlamanı, izahatı əsas tutaraq o qərarı qəbul etdi və bu gün də qəbul etməkdədirlər, günü-gündən pensiya yaşı artırılır. Bu hadisəni nəyə görə xatırlatdım? Hakimiyyətlə xalq arasında uçurumu bir daha diqqətinizə çatdırmaqdan ötürü. Azərbaycan hakimiyyəti və onun ayrı-ayrı strukturları xalqın iradəsi ilə, rəyi ilə formalaşmadığından onlar heç bir halda bizim gerçək haraylarımıza, fəryadlarımıza cavab vermirlər. Nəinki cavab vermirlər, onların əksinə addımlar atırlar. Azərbaycanda insanın ən təbii haqqı olan ehtiraz edəmək, səsini uzatmaq haqqı əlindən alınıb. Bir neçə mən nümunələr görmüşəm, yəni jurnalist fəaliyyətimdə bunun birbaşa şahidi olmuşam ki, polis idarələrində vətəndaşlar, insanlar müxtəlif səbəbdən ora düşür və orada zorakılıq, qəddarlıq nəticəsində həyatlarını itirirlər, öldürülürlər. Eləcə də bizim əskərlərimiz olub, çox təəssüf ki, bizim orduda zorakılıq nəticəsində, yəni özümüzünkilər tərəfindən öldürülüb səhlənkarlıq və yaxud da hansısa qəddar münasibətdən irəli gələrək o əskərlər öldürülüb və istər məhkumların, istərsə də əskərlərin cənazəsi sahiblərinə verilir və bu məsələ ajitaj yaradan da, ictimai rəy bu məsələdən qəzəblənəndə hökumət dərhal bir addım atır, həmin vəfat edən insanların, yaxınların qorxudurlar, onlara müxtəlif hədələr gəlirlər, bəzilərinə də şirnikləndirici vasitələr təklif edirlər və biz dəhşətli bir halla üzləşirik ki, vəfat etmiş zorakılıqdan, qanunsuzluqdan və bu kimi neqativ hallardan həyatını itirən insanların yaxınları televiziyada çıxıb dövlətə təşəkkür eləyirlər, heç bir şikayətləri olmadığını deyirlər və s. bu kimi şeylər. Bu dəhşətli bir haldır. Onun dəhşətini onda görürük ki, biz real dünyada yaşayırıq, Azərbaycanda insanların düşüncəsini də bilirik, münasibətlərini də bilirik və onu bilirik ki, hətta təsadüf nəticəsində, hətta istəmədən belə bir şəxs obirsinə ziyan vuranda, ona qarşı maddi, mənəvi xətər yetiriləndə zərər görmüş adam əlindən gələni etmək istəyir ki, o zərər gördüyünü cəzalandırsın. Hətta onun ünvanına lazımından çox tənqidlər deyir, lazımından çox tələblər irəli sürür, onunla düşmənçilik aparır və s. Amma necə ola bilir ki, tamamilə qanunsuz, ədalətsiz formada öldürülən əskərlərimizin və yaxud da vətəndaşlarımızın valideynləri biz bir də görürük ki, televizorda çıxıb dövlətə öz təşəkkürlərini bildirir. Bunun heç bir xüsusi sirri filan yoxdur. Bu, ölkədə vətəndaşların qorxu yolu ilə, terror yolu ilə fundamental haqqı olan azadlıq və ehtiraz eləmək haqqının əlindən alınmasıdır. İnsanlarımız öz təbii ehtiraz səslərini uzalda bilmirlər. Fəryadların dilə gətirə bilmirlər. Belə bir şəraitdə, belə bir vəziyyətdə Azərbaycan müxalifəti sabaha 10 marta miting elan eləyib. Bu mitingin şərtləri, bu mitingin tələbləri haqqında çox şey demək olar, amma qısaca mən deyirəm ki, bu miting sizin o dərdlərinizi, sizin o fəryadlarınızı dilə gətirmək üçündür. Hakimiyyətə, hökumətə, bizi idarə edən insanlara özünüzü göstərmək üçündür ki, artıq bu şəkildə bizim insanlarla davranmaq olmaz, insanların haqları var, onlara hörmətlə yanaşmaq lazımdır və bu haqları hökuməti, Azərbaycan hakimiyyətin öz başına bıraxsan, öz keyfinə bıraxsan və susqunluqla onun islah etdiyini düşünsən, səhv olar,
Ona görə hesab eləyirəm ki, bütün Azərbaycanı və öz gələcəyini, öz övladlarını və ümumiyyətlə bizim millətin taleyini düşünən insanlar sabahki mitingə bicana qalmamalıdır. Maksimum formada o mitingdə iştirak etməli, mitingin təbliğini aparmalı və ondan sonraki etiraz aksiyalarına da diqqət ayırmalıdır. Çox sağ olun, hamınıza minnətdaram. Çalışın ən təbii, ən fundamental haqlarınız olan azadlıq və etiraz etmək hüququn qoruyasınız, onun bərpasına nail olasınız. Bir daha təşəkkürlər.